Gün orta saatlerinde kondisionersiz avtomobili idare etmek qəza riskini artırır. Bu səbəbdən də Bərdədə Baş Dövlət Yol Polis İdarəsinin Yol Patrol Alayının 13-cü tağım əməkdaşları avtomobil yollarında təhlükəsiz hərəkəti təmin etmək üçün təcili tibbi yardım həkimləri ilə birgə reydlərə başlayıb. Havaların isti keçməsi ilə əlaqədar Yol Patrol Xidməti Alayının 13-cü tağımı tərəfindən hərəkətin təhlükəsizliyinin təmin edilməsi üçün qabaqlayıcı tədbirlər həyata keçirilir. Tağımların stasionar postunda sürücülərin avtomobilləri saxlayıb bir müddət dincəlməsi və soyuq su ilə üzlərini yuması üçün əlverişli şərait yaradılıb. Bu da onunla bağlıdır ki, uzaq məsafələri qət edən sürücülər sükan arxasında mürgüləyərkən avtomobilləri saxlasınlar və stasionar postlarda yaradılmış şəraitdən istifadə etsinlər. Bu, bulaq komplekslərinin fəaliyyəti istər-istəməz mövcud problemlərin aradan qaldırılmasında önəmli əhəmiyyət kəsb edir. Havaların kəskin istiləşməsi ilə əlaqədar olaraq müntəzəm və qeyri-müntəzəm sərnişin daşıma fəaliyyəti ilə məşğul olan sürücülər, həmçinin digər nəqliyyat vasitəsinin sürücüləri, həmçinin sərnişinlərinin isti hava şəraitində postlarda yaradılmış şəraitlə istifadə edilməsidir. Belə ki, sürücülər və sərnişinlər üçün postlarda onların bu isti hava şəraitində əl üzlərinin yuyulmasıdır, sərin suların təşkil olunmasıdır. Bundan başqa həmçinin sərnişinlərin, sürücülərin səhhətində hava şəraitinə əlaqədar yaranmış dəyişiklik olarsa, həkim briqadası da posta xidmət aparır və onlara ilkin tibbi yardımın göstərilməsi üçün həmin nailiyyatlar da bugün burada bu tədbirdə iştirak edirdilər. Reyd vaxtı da yol polis əməkdaşları isti havada uzaq məsafəyə gedən bəzi sərnişin avtobuslarının sürücülərini saxlayaraq onları maarifləndirir, öz tövsiyələrini verir və stasionar postda yaradılmış şəraiti bir daha nəzərlərinə çatdırırlar. Həkimlər isə özlərini narahat hiss edən sərnişinlərə tibbi xidmət göstərirlər. Reyd zamanı bir neçə sürücü və sərnişinə tibbi yardım göstərilib. Son günlər havaların isti keçməsi ilə əlaqədar çox gün vurmalar olur. Biz də yol patrul xidmətinin bugünkü təşəbbüsünə əlaqədar çıxmışıq reydə ki, gələn o avtobus maşında, avtobusda, raflarda olan o hansı ki sərnişinlərə gün vurma varsa, nəsə narahatçılığı varsa yerindəcə təcili yardım edir. Keçirilən reyd zamanı qəza şəraiti yaradan, təhlükəsizlik kəmərindən istifadə etməyən, yolun sağ hissəsi boş olduğu halda sol ilə hərəkət edən, yük daşıma qaydalarını pozan, dövlət nömrə nişanı olmayan nəqliyyat vasitələri avtomobili icbari sığorta etdirməyən çoxlu sayda sürücülə saxlanılıb, onların hər biri barəsində elektron protokol tərtib edilib, lazımi məsləhətlər verilib. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Bərdə.